Bura Mərkəzi Neftçilər Xəstəxanasının reanimasiya şöbəsidir. Reanimasiya şöbəsində hələ də taclı virusa qalib gəlmək üçün mücadilə edənlər var. Namiq Əskərov isə xəstəliyin ağır günlərini geridə qoyanlardandır. Bir aydır xəstəliklə mübarizə aparırdı. Bizə dediyi ilk cümlə belə oldu. Hələ də bəzi insanlar buna barmaq arası baxır, amma bu yalan deyil. Vəziyyəti ağırlaşan və yüksək hərarətlə xəstəxanaya yerləşdirilən müsahibimin verdiyi bütün analizlərin cavabı negatif çıxıb və o artıq evə getməyə hazırdır. Mən bura gələndə çıx bilmədim. Bir ay olar ki, mən buradayım, yəni ki, 10-15 günü ayıq olmamışam, bilməmişam. İndi də şükür Allah'a görürsünüz ki, yaxşıyam, sağ olub evə gedirəm. Həkimlərin sahəsində, buranın avadanlığı sahəsində, indi hal-hazırda özümü çox yaxşı hiss edirəm. Namiq Əskərovun həkimi Gülnarə Şəbiyevanın sözlərinə görə xəstə keçən ayın 4-ü xəstəxanaya yerləşdirilib. Vəziyyəti olduqca ağır olub. Xəstəyə 2 dəfə immunoplazma köçürülüb, 3 seans plazmaparez seansı olunub, uzun müddət süni tənəffüs aparatında olub. Başqa bir Cavan xanımımızı da evə yola salmışıq. Eyni şəkildə çox ağır bir xəstəmiz idi. O bizdə bir aydan da daha çox yatırdı. Təəssüf ki, ancaq yaşlıları yox, artıq cavanları da bu xəstəliyi artıq zədələyir, yoluxdurur və belə ağır vəziyyətlərə çıxarır. Ümid eləyək ki, hamısı sağalıb çıxsın buradan. İndi Namiq Əskərov bu dəhlizdən keçərək bir daha bura geri dönməmək ümidi ilə normal həyata qayıdır. Həkimlər də sevinə-sevinə onu evinə yola saldılar. Amma bu dəhlizdən keçəcək insanlarımız çoxdur. Bu divarların arxasında görünməz düşmənlə qarşı-qarşıya vuruşan həkimlərimiz sözün əsl mənasında mübarizə aparırlar.